Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Meyxanacı Balayəli Maştağalı, həbsdə olan həmkarı Rəşad Dağlının oğlu Yusifi də ötən gün Qarabağ Qalatasaray maçına gətirib. Onların kamerasına tuş gələn sənətçinin yanında dostu Ruslan Müşüqabadlı da olub. Tribunadan oyuna baxmağa gələnlərlə salamlaşan Balayəlini görənlər onunla şəkil çəkdiriblər. Həmin fotonu təqdim edirik.